Gözlə görünən tozları təmizləmək asandır. Bəs görünməyən bakteriyalar, allergenlər və eyni zamanda pis qoxular? Fakir Vegar Plus evini və sevdiklərini bu gözə görünməyən təhlükələrə qarşı qorumaq üçün hazırlanıb. 2200 volt gücə malik bu model havanın keyfiyyətini özü izləyir. Toz və qoxu sensorları vasitəsilə dəyişiklikləri dərhal müəyyən edərək avtomatik işə düşür. İşıq göstəricisi isə sizə havanın real vəziyyəti barədə məlumat verəcək. Bu modeli digərlərindən fərqləndirən əsas üstün cəhət 5 mərhələli filtrləmə sisteminin olmasıdır. Bu filtrləmə sistemi sadəcə havanı təmizləmir, eyni zamanda dərindən sterilizə etmə qabiliyyətinə malikdir. Ön filtr saç, tük və iri tozları toplayır. Elektrostatik filtr havadakı polen, tüstü, allergen və ən xırda hissəcikləri belə tutur. HEPA 13 filtrə gəldikdə 0,3 mikrondan kiçik hissəcikləri saxlayaraq allergik riskləri minimuma endirir. Aktiv karbon filtr xoşagəlməz qoxuları və kimyəvi maddələri aradan qaldırır. Titan dioksid filtri plus UV işıq isə virus və bakteriyaların çox olmasına imkan vermir, havanı 99,7% təmizləyir. Bu sistem xüsusilə allergiyadan əziyyət çəkənlər üçün əsl rahatlıqdır. Əlavə olaraq ion çıxışı funksiyası havadakı hissəcikləri neytrallaşdıraraq mühiti daha təravətli edir. Fakir Vegar Plus hər şəraitə uyğun 4 sürət rejimi ilə işləyir. Aşağı, sakit, orta və yüksək. Yüksək sürətdə işləyərkən səs səviyyəsi maksimum 52 desibel olur. Bu isə gündəlik istifadə üçün olduqca qənaətbəxşdir. 20 desibel səs səviyyəli yuxu rejimi sayəsində isə siz yatarkən belə evinizdə hava təmiz qalacaq. Üstəlik 1, 2 və ya 8 saatlıq zamanlayıcı ilə tam nəzarət öz əlinizdədir. Bundan əlavə cihazda avtomatik rejim mövcuddur. 70 kvadrat metrlik ərazini cəmi 1 saatda təmizləmə gücünə malik olan bu cihaz böyük otaqlar və ofislərdə də eyni dərəcədə effektivdir. Evin havası dəyişəndə həyat da dəyişir. Fakir Vigor Plus ilə havanız daim yüngül, eviniz isə təmiz olsun.